Company, İtalyan Məhsulları, Sultanı İstirahət Mərkəzi, VIP Dental, Tuşlu Ailəvi İstirahət Mərkəzi və Köklə Sazı Saz Evi təqdim edir. Təşəkkür, təşəkkür dostlar. Bax, bunlar hər biri bizim yetirmələrimizdir. Sadiq gətir mikrofonu. Mən istəyirəm ki, bunlar hər biri tarixə düşsün və bizim vaxtımızda neynə? O vaxtı belə bir şərait yox idi, belə bir TV-lər yox idi və Namiq Fəradoğlu kimi bir layihə rəhbəri, bir aparıcı yox idi ki, bu gəncləri efirə çıxarsın, tanısın. Amma indi bunların hər biri ən azından efirdə görsənir və özlərini də təqdim etməyi bacarırlar. Necəsən, Sadiq? Yaxşı. Yaxşısan, bir saat biraz belə görəm. Keçən həftə Dədə Şəmşirdən dedin bir şeir. İndi kimdən öyrənmirsən? O bizim mikrofonu da gətir. Kimdən öyrənmirsən indi? Dədə Şəmşirdən. Yenə Dədə Şəmşirdən. Halal olsun, sən düz edirsən. Ancaq ustadlardan öyrənmək lazımdır. Dədə Şəmşirdən, Dədə Ələsgərdən. Buyur. Na. Nəydi, hə? Namər sənin qulluğunda qul olsun. Öz iş... Qul olsun, elə yox. Namər sənin qulluğunda qul olar. Öz işi düzəlib bitənə kimi, düzdür. Namər sənin qulluğunda qul olar. Öz işi düzəlib bitənə kimi. İlişə, ilişə, özünə... İlişə yox,
irişə-irişə. İrişə-irişə, üzünə gülə, əl bir tərəfə yetənə kimi. Dostunu tanımaz nadan sərsəri, bu elin sözüdür nə vaxtdan bəri. Qoy aparsın sirlər nanəzifləri, bax dalınca gözdən itənə kimi. Namərdin ox sözü qəlbimə dəydi, üçüb qamətini birini əydi. Bildin də payızda bircə ay bəydir, darı sümbülünə yetənə kimi. Şəmşir gərək mərd ocağı qalasın, hərə çəkər öz dilinin balasını. Qoy səni şir etsin, şir parçalasın, türkü kölgəsində yatana kimi. Dədə Şəmşirə rəhmət, ustadım Namiq müəllimə təşəkkürümü bildirirəm. Can, gəl səni bir öpüm. Bax, əhsən sənə, bizə niyə? Bax, dostlar, tam səmmi deyirəm. Bizim aşıqların çoxu oxuyurlar, bunun üç bəndini oxuyurlar. Darı sümbü, o bəndi bilmirlər. Amma buna halalı olsun ki, 7 yaşında bu uşaq şeiri tam... Amma biraz başlanışda, düzdə yaxşı, gəl görüm. Pah, pah, necəsən, bətür? Yaxşı. Neyinirsən? Hə? Haradasan sən? Burada. Burada neyinirsən? Saz salam. Yaxşı, şeiri bilsən sən də. Şeyi bilmirsən sən? Yadından çıxır. Ne? Niyə yadından çıxır? Yemək yemək yadından çıxmış, şey demək yadından çıxır, hə? De görüm, bildiğin şeyindən birini de görüm. O deyirdi ne həməşə? De görüm. Ala gözlü Nigar xanım, üzüm mənə niyə döydü? Sənə qurban şirin canım, üzüm mənə niyə döndü? Qoyun otlar? Qoyun otlar quzu ilə, ayağının izi ilə, müxənnətin sözü ilə. Üzüm məndən niyə? Üzüm məndən niyə döndü? Mən sən nəyinəm? Sert. Sert, görsən necə yaltaqlanır. Sən sert. Öp məni görüm. Deməli sən öpün. İndi de görüm uşaqlar. Kim şeir öyrənir tələbələrdən? Hə? Öyrənmirsiniz mi sizdə? Utanırsınız siz bu, bax, 7 yaşında uşaqlar bu tər şeir bilir. Siz yekə uşaqlar hələ şeir bilmirsiniz. Sən kimsən? Bunun saç nazarına bax, maşallah. Ulduz xanımı salamlayıram. Gələcəkdə bunun da sası, sənəti, sası Ulduz xanım oxşaya bilər, amma sənəti də öyrənmək lazımdır. Kimsən? Mehriban Qaraçöplü. Qaraçöplə salamlar. Şeir bilsən? Gələn həftə gələndə sən şeir deməsə, sən bir dəfə buraxmazam. Yaxşı? Oldu, hər biriniz aiddir, ha. Qismət Gədəbəyli. Şeir bilsən Qismət? Bəli. Gədəbəylisən də deməlisən də. Sən bilsən, bir dəqiqə Azərbaycanımızda hər bir yerin inkişaf edib, amma Gədəbəydə o boyda inkişaflar var, festival. Bütün dünyanın bir dəqiqə diqqəti Azərbaycanda və Gədəbəydədir. Buyur. Qoca qartalına gəzirsən. O mən nənəm saray nənəm var. 90 yaşı var, o da bilir. Başqa şeir nə bilirsən? Uçma səyyar könlüm qürbət ellərə, vəfalı dostlarım var gedir. Bilirsən onu? Gündəliyinə yazdım, ver. Sadiq masalım. Sadiq, Allah sənin nənəni rəhmət eləsin. Sadiqin nənəsi baş sağlığı verirəm atana da. İnşallah 2 gün Sadiq olmayacaq. Görün bu tələbələrdən ya Əmirxan ya Nicat. Görün indi bunlar hası ya da qismət. Hası özünü yaxşı aparsa Sadiq olar əvəz edəcək. Necə sən Əmirxan? Bu Aşıq Əlinin uşaqlar. Uşaqlı variantıdır da. Aşıq Əlini də salamlayırıq. Aşıq Əli bizim gözəl aşıqlarımızdandır. Şirvan aşıqlarının deyədim elə ən böyük zirvəsidir Aşıq Əli. Amma görün indi bu görünüş Aşıq Əlinin Nazim müəllim uşaqlığını oxşuyur, amma indi görək sənətdə də Aşıq Əliyə oxşayacaq ya yox. Donuş da, nə bax? Qazaqlı. Şeir bilsən? De. Görüşünə gələnmirəm. Gələnmirəm, de. Gələn bundan de, gələnmirəm. Görüşünə gələnmirəm. De, de dərdin Əliyəm. Görüşünə gələnmirəm, incə dərəm, incimə. Gülüşün, kədərinlə gülüşünə ələnmirəm, incə dərəm, incimə. Xatirələrim qatar-qatar düzülüb. Günahlarım gözlərimdən süzülüb, istəyimdə niyərim üzülüb, bilənmirəm, incə dərəm, incimə. Əl qalıb qayaların qaşında, yol gözləyir hər bir xırdaca daşınla. Yavaş dedi, tələsmə. Hə, daşındı, hə. Günahkaram, öləsiyəm qaşında, ölənmirəm, incə dərəm, incimə. Niyə ölənmirsin, ayə? Eşq olsun, gözəl. Bax, bu uşağı mən xətəri çox istəyirəm, dostlar. Niyə? Çünki bu Yevlaqdandı, gəlib Bakıda, sadəcə gəl bu sadəcə görə. Bu Bakı şəhərində hətta evləri yoxdur da, belə deyək də. Kirək, kvartıran kirək yaşayır orada. Amma məqsədi budur ki,
gəlib 2 gün 3 gün rayonda Bakıda qalır, aşıq sənətini öyrənsin. İnşallah sən yaqın ki gələcəkdə gözəl bir sənin üçün də bir gözəl bir zirvə fəth edərsən, aşıq sənətini öyrənərsən, o əziyyətin bəhrəsini inşallah görərsən. İnşallah. Buyur. Cavan Yevlaqlı. Salamlar var. Bəli. Yevlağa deyirlər bir dəqiqə qar yağıb, ha? Hə? Yoxdur. Şeir bilsən sən də? Bəli. De görüm. Dillərinə düyün düşsün. Dillənmirsən niyə dağlar? Nə bildin ki, yaralıyam, ahım çıxıb göylərə dağlar. Göylərə yox, göyə dağlar. Ahım... Göyə dağlar. Hə, belə bu. Yaxşı, şeiri yaxşı öyrənin. Uğur sənə. Hüseyin Kürdəmirli. Bax, bax, iki çərin yer, Yevlaq Kürdəmir. Hüseyin, şeir bilsən sən də? Şeir yox. Niyə bilmirsən? Sən Aşıq Şakirin vətənindənsən. Dostlar, gələn həftələrdə inşallah bizim Şirvan aşığının, aşıqların ən böyük zirvəsi olan Aşıq Şakir haqda da bir gözəl bir veriş edəcək. Beşinci gündə bizim gözəl şairimiz, dünyadan köçmüş Alqayıt Xəlilov, Allah rəhmət etsin, Alqayıt müəllim haqda da gözəl bir veriş edəcəyik. Uşaqlar, sizlərə uğurlar. Siz də Köklə Saz evinin üzvü olmaq istəyirsə, Dostluq Köhnə Teatrının yanına gələ bilərsiniz. Hətta orada sazların satışı da var. Bax, görürsünüz, özümüz öyrədirik, özümüz efir məkanına çıxardırıq. Bundan gözəl nə var? Uğurlar sizə, gedin dostlar, tələbələrim. Bugün kimlər var? Bugün gözəl xanımlar var burada və bir dostumuz da var. Bu xanımıma xətrini çox istəyirəm. Ümumilikdə hər zaman mən çalışdığım qədər bu bizim bu muğam oxuyanlara düzdür. Təbii ki, dövlətimiz bunlara dəstək olurlar. Amma bir Namiq Fəradoğlu olaraqdan, Enfi Production olaraqdan, Xoşovqat... Uşaqlar biraz sakit. Xoşovqat verişinin aparıcısı olaraqdan hər zaman çalışıram ki, bizim verişimizdə muğam oxuyanlar olsun, aşıqlarımız olsun, canlı oxuyanlar olsun. Çünki bayağı oxuyanlar var. Onlar kimə lazım? Heç kimə lazım deyil. Hə, bugün yenə muğam müsahibəsinin qalibi Rəvanə Əmraslanlı. Əmraslanlı o ad mənim üçün çox doğmadır, çox müqəddəs. Niyə? Çünki mənim kəndimin adı Əmraslanlı. Xoş gəlmişsən əzizim, necəsiniz? Xoş gördük Namiq müəllim. Mən də salamlayıram sizləri, gözəl sənət dostlarımızı, bizi izləyən tamaşaçılarımızı və sizə bir daha təşəkkür edirəm. Bu gözəl gördüyünüz işlərə görə həqiqətən böyük işlərdir, böyük əməkdir. Allah əziyyətinizi yerdə qoymasın. Dəvətiniz üçün də xüsusi təşəkkür edirəm və bizi izləyən tamaşaçılarımızın ovqatlarını xoş ovqata kökləməyə çalışacağıq ifalarımızda. Var ləzim, sən gözəl həm səhnə yaraşırsan, həm gözəlsən, həm abırlı ismətlisiz. Ümumiyyətlə, nəinki sən, buğam oxuyanlar hər biri. Bunlar, bax, görürsünüz, nə gözəl geyinirlər. Ona görə mən hər zaman çalışıram ki, bax, bunlar olsun. Və yenə buğam müsahibəsinin diplomantı bizim əzizimiz Kəlbəcər. Ki Kəlbəcər. Bu gözəl xanım da illərin oxuyanıdır, gözəl oxumağı var, gözəl səsi var. Könül Xəlilzadə, ilk dəfə də verişimizdə xoş gəlmişsən. İnşallah tez-tez dəvət edərəm, gələrsən. Hər vaxtınız xeyir olsun. Mən də bizə baxan bütün tamaşaçıları salamlayıram. Çox sağ olun, Namiq müəllim, dəvətiniz üçün. Xoş gəlmişsən, əzizim. Sənin gözəl səsin var, gözəl oxuyan. Ümumiyyətcə, bunların hər biri gözəl oxuyanlardır. Və bu bizim balaca balamız. Lalə, neçə yaşın var sən, əzizim? 21 yaşım. 21 yaşım var, məşə oldu. Balacə qalmışam, mən dediyim yaxın 17-18 yaşım var. Lalə xanım Səmədova. Muğam müsahibəsi neçənci yarışma? 15. Sədəfgül olanda, aha. Kim? Diplomatsan da sən? Aha, diplomat. Allah bizim vitis prezidentimiz, Heydər Afonun prezidenti Mehriban xanıma can sağlığı versin. Hər zaman, bax, görürsünüz bu gəncləri efir məkanında. Muğam müsahibəsi, Heydər Afonun prezidenti Mehriban xanıma yenə təşəkkürümü bildirirəm ki, nə yaxşı ki, bu muğam müsahibəsi oldu. Bax, bizim bu istedadlı gənclərimiz də hər kəs tərəfindən tanındı. Xoş gəlmişsən, uğurlar sənə də. Xoş gördük, hər vaxtınız xeyir. Sizə böyük təşəkkürümü bildirirəm. Efirə dəvətlədiniz, çox sağ olun. Efir qarşısında əyləşən xalqımı salamlayıram. İnşallah. Sən Laçındansan da? Bəli. Uğurlar sənə. Lailə biraz həyəcanlı dəzim. Laçın, Kəlbəcər. Maşallah. O gün olsun ilə xoş ovqatı biz Qarabağımızda, Laçında, Kəlbəcərdə, Şuşada. Və Lailə xanımın atası bir gözəl bir insandır. Mən deyir ki, Namiq müəllim, olarmı bir xahiş edim? Dedim, buyur. Dedim, mənim oğlum da qarımın ifidir. Məhəmməd qardaş bacıdır. Məncə gözəldir. Elə erişənliklərində gedəndə elə qardaş bazı gedərlər. Məhəmməd Səmədov. Sən də xoş gəlmişsən, qardaş. Namiq müəllim, salamlayıram sizə. Efir qarşısında oturan tamaşaçılarımızı salamlayıram. Xüsusi çağırdığınız üçün sizə təşəkkür edirik. Yəni, bazını oxumağı, bazı ilə fəxr etməyə dəyər ha. Bu qızın çox gözəl səsi var ha, Rəvanə xanım. Bəyək, üzdə biri var ki, çətin mahnılar, yumşaq mahnı, yüngül mahnılar. Gələndə gördüm ki, Heratı oxuyur, Mənsuri oxuyur, bu da çətin. Təbii ki, hər biriniz oxuyursunuz, muğam oxuyanlar. Nazim müəllim, sizləri salamlayıram. İndi isə, əziz dostlar, danışığa da danışmayacağım. Artıq reklamların vaxtıdır. Reklamlardan sonra gözəl xanəndələrimizdən, gözəl müğənnilərimizdən gözəl ifalar eşidəcəyik. İndi isə, Lidiya TV-də reklamlar.
Tuşlu Ailəvi İstirahət Mərkəzi. Qədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zolaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi Tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kateclər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748 070-288-6748 Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Təşəkkür, xoş ovqat ansamblı Nazim müəllim, baron. Əziz dostlar, yeni qoşulan tamaşaçıları salamlayırıq. Bir çox rayonlarımızdan zəhlər var. Rusiyadan, İrandan, Türkiyədən, Gürcüstandan, İsraildən dostlar var. Hamısı baxırlar, təşəkkürünü bildirirlər ki, Namiq müəllim, bu gəncləri efirə çıxardırsan, aşıqları tanıdırsan. Və sizə bir, bizim Gədəbəyimizdə Aslan gözəl bir turşusu istirahət mərkəzi var, ailəvi istirahət mərkəzidir. 42 dərəcə isti var burada, istidən pişirik dostlar. Ancaq hara getmək lazımdır, dağlar qoyuna. Turşu istirahət mərkəzi təxminən 3 gündə asılıb, 3-4 gündə asılıb. Gözəl orada forel balığı var da, forel. Bax, bax, qızılxallı balıq, onu hər kəs bilməz onu, forel balığı. Yəni, bilənlər də çoxdur, amma bu, marketlər var, bərkədən yerlər var. O hansı ki, o balıqdan orada gətirib satırlar, amma necə satırlar? Onu süni yetişdirirlər baseyində, hatta bax belə hovuzda o deyil. Amma bizdəki olan forel balığı Şəmkir çayı deyilən bir yer var orada. Bir gün axşama qədər yarım kilo, bir kilo ondan tuta bilərlər ya yox. Çox gözəl bir balıqdan gedib orada yeyə bilərsiniz. Gözəl bir ailəvi bir məkandır, gözəl bir yerdir. Gedin məncə orada gözəl gün keçirməyə ailəvi gözəl bir yerdir, dəyər. Çünki maşın səsindən, avtomobillərin səsindən uzaqda bir yerdir, gözəl bir yerdir. Və 400 nəfəri oranın şadlıq evi də var, əziz dostlar. Orada gözəl toy, düğün, nişanlar da edə bilərsiniz. Oranın rəhbəri mənim əziz dostum, Moskva şəhərində yaşayan Xasay
Xasay Əliyevi salamlayıram və dəyərli qardaşlar, mənim dostum Surxay Əliyevi salamlayıram, Oqtay Əliyev və Altay Əliyev qardaşlar, var olun, siz də Turşuya gedə bilərsiniz. Və əziz dostlar, Sənin Ulduzun 8 yarışmamızın seçimi gedir. Gözəl səsi olan müğənnilərimiz, musiqiçilərimiz, oxuyan aşıqlarımız, müğənnilərimiz, virtuoz musiqiçilər, saz, gitara, qarmon, nağara, sintez, fərq etməz. Yəni, peşəkar bu işi bacaran musiqiçilərimiz varsa, efir boyu bizim əlaqə nömrələrimiz gedir. Artıq bir neçə iştirakçılarımız var. WhatsApp vasitəsilə oxuyun, atın. Sizlər üçün bu şəraiti yaratmışıq. Var olsun, Lider TV və mən. Gəlin, qoşulun və xalqımız sizləri tanısın. Bilirsiniz ki, burada çox hörmətli sənətkarlarımız münsif kürsündə əyləşir. Xalq artistlərimiz Teymur Mustafayev, xalq artistimiz Sabir Əliyev, əməkdar artistimiz Cavanşir Məmmədov və Rəhlə xanım Bəndəliyev və atam Aşıq Fərəd. Bu gözəl sənətkarların qarşısında oxumaq elə sizlər üçün qalibiyyətdir. Gəlin, qeydiyyatdan keçin. Məncə, hər kəs də sizi tanısın. Ağçəyim, dostum Həcə, sağ olsun. Hər zaman gözəl güllərlə bizim studiyamızı bəzəyirlər. Hə, dostlar, mən istərdim ki, elə çox danışmayayım. Rəvanə xanım dəfələrcə bizim verişimizdə qonaq olur. Yaqın ki, icazə verər Könül xanım. Könül, buyur əzizim, səndən gözəl bir nəğmə işləyək. Sonra bizim hər kəs bugün burada oxuyacaq, hər kəsdən gözəl. Və mənim İnstagramım gəlsin, Zabir ekrana. Namiq Fərhadoğlu yazıb, izləyə bilərsiniz və gözəl sənətçilərimizlə bir şəkil paylaşdım. Və yazdım ki, kimin oxumağını daha çox bəyənirsiniz? Hər biri bunların gözəl oxuyur. Və hansı mahnını müsikçilərimiz? Və hansı mahnını istəyirsiniz oxumaq? Yazın, direktə yox, şəkilin altdan yazın. Mən efir boyu oxuyacam və siz də görəsiniz ki, yəni gözəl sənətçilərimizin hansı oxumağını da bəyənirsə buyurub yaza bilərsiniz. İndi isə Könül Xəlilzadədən gözəl bir nəğmə eşitəcəyik. Sazlı, sözlü və tarlı musiqiçilərimizdən bir yerdə. Biraz musiqiçilər, xahiş edirəm, biraz qarmon ifadəsi. Biraz diqqətli olun ki, mən danışan zaman əlin dəydisə diqqətli olun. Yaxşı əzizim. Gündəliyini gətirmisən? 5 yazırım gündəliyini. Hansı tonalizdən? Verin görün notu. Bəxt yoxluğunuz kimi də?
gözü yolda qoyma məni. Ay zalım gözlərində gözüm qalıb. Tələsirəm görəm səni, ey ürəyimdə sözüm qalıb. Qəm əskilməz bəxti kürdən, qara gözlüm görün hərdən. Ömrüm çatar valla sona birdən, ey çoxum gedib azım qalıb. Sucayətəm, sucayətəm pisti halım. Yaşat məni dərdin alım. Ay zalım ya vurdaşa ya qoy qalım. Bir kəlməndə sazım qalıb. Elə baxma gözlərində gözüm qalıb. Şirin söhbəti deyəm, hekayət
Təşəkkür əzizim, sənin çox gözəl səsin var. Öz də halal olsun sənə. Mən ümumiyyətcə bu muğam oxuyanların bir çoxuna üç tutub deyirəm ki, düzdür, bizim böyük Nizami, Füzuli, Qəzəlxanlarımız çoxdur, amma sən Sucayətin şeirini oxudun da, o, yaman olmuş, Habilin əlində kaman var. Yəni, belə Sucayətin o qədər gözəl şeirləri var, Bəhmən Vətənoğlunun, Alqayət müəllimin, Rəşid Poladoğlunun. Yəni, bu son dövrdə yaşayan bizim gözəl şairlərimiz var, onların da sözlərində məncə oxulsa daha gözəl olur. Çünki onların hər biri vətən həsrətindən yazdığı şeirlərdə oxuyanda istər-istəməz də insanı tutur. Sən bir də tənbəlsən. Çox tənbəsən. Bu təri oxuyan, bu təri gözəl Göyçək bir xanım, xanım xatın, Abır İsmətdir. Niyə sən efirlərə çıxmırsan bilmirəm. Çox az az çıxırsan. Yəni həftədə bir dəfə sən mən dəvət edəcəm, inşallah bizim verişdə oxuyarsan. Uğurlar sənə. Bax, bizim hətta redaktorumuz Zabir Əliyev və Aytən xanım yuxarıda bizim əməkdaşlarımız da deyir ki, qəşək oxudu, biz də bəyəndik. Hələ Zabir, bəh, indi Rəvanə oxuyan, Rəvanə xanımını oxuyacaq. Bizim əzizimiz Lailə xanım, bunlar bu heçlərlə deyirlər Rəvanə oxuyur. Artıq dəfələrcə oxuyub özünü təsdiq edir. Vaxtımız var, növbəti ifanı alaq, dostlar. Rəvanə xanım, buyur, sizdən də gözünə oxuyasınız, əzizim? Sesmirsən mahnı, yoxsa hələ sesməmsən? Buyur. Uca dağlar, adağlar, şey göstər. Hasan Tanazdan, sol? Fadiyez, yaxşı. Fadiyez ver, gedəndə qaytaracağım, buyur. Uçtu könlüm kuşu yuvaya.
Təşəkkür əzizim, var ol. Mən, bax, biz əziz Azərbaycan xalqı və dünya Azərbaycanlıları, mən sizə məsələt görürəm ki, toy düğününüzə, düğünlərinizə, el şənliklər aparanda, bax, belə oxuyanlar aparın. Görürsünüz, necə gözəl oxuyurlar. Hətta oxuyanda bu can qoyurlar, burada oxuyurlar. Amma yoxsa gətirirlər bir dənə diskora qoyurlar, səni deyirlər, bu kimə lazım? Bununla olmaz. Bax, belə gözəl oxuyanları, belə canlı oxuyanları toya çağırmaq lazımdır. Orada qulaq asanlar da, insanlar da zövq alsın. Sən bir reklamlar deyə bilərsən, yoxsa deyənməzsən? Demir. Yaxşı reklamlar. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu-bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zolaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kotejlər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu-bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zolaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kotejlər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası.
Təşəkkür, təşəkkür. Yeni qoşulan tamaşaçıları salamlayırıq, var olsunlar. İnstagramımız gəlsin, Namiq Fərhadoğlu, görək nə yazıblar. Görüm nə yazıblar əziz tamaşaçılarımız. Amma yaman pozitivsiz, biraz aktiv olun. Yazıb Ruhi xan, Ruhi Yusifli yazıb ki, pozitiv, bəli. Şövkət xanımın mahnısını sevgilim tut əlimdən, gedə üzü küləyə, onu istəyiblər. Könül Xəlizadənin səsini çox bəyəndim. Hünər, Şair Bəkir, salamlayıram. Hünər yazıb ki, salamlayır, işiniz avanda olsun, təşəkkür. İlqar Həsənli, hər ikisi, ən yaxşı ifə, özünüz etsəz yaxşı olar, tərifləməm məni. Səbinə yazıb ki, əladır. Rəvanə xanımın səsi gözəldir, özü də gözəldir, Rəvanə Əmraslanı. Yazın dostlar, hələ ki, biraz zəif yazıblar. İndi bizim muğam müsahibəsinin qalibi Lalə diplomantı, Lalə Səmədova və qardaşı Məhəmməd Səmədov. Görək bu qardaş-bazı düeti necə alınır? Buyur əzizim, gəl meydana. Sənə doğrular arz edirəm. İnşallah, yaqın ki, biraz qoçaq olmaq lazımdır, efirlərə çıxmaq lazımdır. Sən də bizim gənc xanəndəmiz. Sən inşallah, yaqın ki, bu xoş ovqatdan sonra digər verişlərdə inşallah sizləri dəvət edərlər. Buyur, buyur qardaş. Thank you.
Bax, əziz tamaşaçılar, görürsünüz? Bax, belə bizim oxuyanlarımız var. Bax, bizim o bəzi aparıcılar var, o kanallarda bəzi aparıcılar var. Ki gözünüz görsün. Bax, gözünüz görsün və qulağınız eşsin ki, bax, belə oxuyanlarımız da var. Əhsən sənə, sənin 21 yaşın var, arıq cülümpay bir qızsan. Belə də, amma sənin, o səs səndən çıxır. Fonoqramma zat deyir ki, bu. Bu səs, mən sözün əslinin mənasında, dostlar, bayaq gələndə biraz yaxından çək kameraman. Mən daxil olanda bu qız, xanımın oxumağını işdim, şoka düşdüm ki, bu, belə oxuyanları niyə biz tanımırıq? Halal olsun sənə. Lalə Səmədova, dostlar, bax, bu gözəl oxuyur. Qardaşı da bizim Məhəmməd Səmədov. Var olun, inşallah mən sizləri tez dəvət edəcəm. Var ol və Rəvanə xanım necə oxuyurdu? Bəyəndiniz? Könül xanım, yəni görürsünüz gəncdir. Mən də, məsələn, siz biraz üzdəsiniz, siz də məsələn, bu mikrofona tanışdırsınız. Yəni sən, buyur, buyur. Çox gözəl, uğurları bol olsun inşallah. Mən çox bəyəndim. Həm özünün, mən də. Həm özünün, həm qardaşının inşallah yolları açıq olsun. Hər zaman yaşıl ışıq olsun yollarında. Var ol, əzizim, var ol. Bax, əziz tamaşaçılar, efir boyu mənim əlaqə nömrəm gedir. 057-733-343. İndi efirdəyəm, cavab verə bilmirəm. Efirdən sonra nə yazırsınız? İnstagrama da, WhatsApp-a da. Hamısını oxuyuram, mən hamısına cavab verirəm. Ha, belə oxuyanlar varsa, mənə müraciət etsinlər. Həm sənin uzun yarışmasına qoşaq, həm də siz mən efirə dəvət edəcəm, çünki belə, bizim bu veriliş bax, belə oxuyanlar üçündür, siz kimi oxuyanlar üçündür. Hər biriniz var olun, əziz dostlar, sənin uzun 8 yarışmasının seçimi gedir. Gözəl səsli müğənnilərimiz qoşula bilərsiniz, gözəl musiqiçilərimiz qoşula bilərsiniz. Çünki biz hər zaman çalışırıq ki, kimləri efirə çıxardaq ki, gözəl istedadları tanıdaq efir məkanda. Hər kəs bilir ki, bizim verişi mən öz şəxsi büdcəmlə həyata keçirirəm, sponsorsuz bir ildən çoxdur bu verişi. Tam səmmi deyirəm, heç bir sponsorsuz bu verişi mən həyata keçirirəm. Amma ona görə keçirirəm ki, Bəhman Vətənoğlunun çox gözəl bir şeiri var. Deyir, min il bizdən sonra gələn nəvələr gəlmişik, getmişik nə biləcəklər. Yadigar qalmasa onlara bizdən biz nələr etmişik nə biləcəklər. Bizim etdiyimiz işlər budur, göz qabağındadır. Bax, belə gözəl oxuyanlarımız gəlsin bizlərə müraciət eləsin. Uşaqlar, sizin hər birinizə uğurlar arz edirəm. Redaktorumuz Zabir bəy, nə qədər bizim vaxtımız var? 9 dəqiqəmiz var. Mən tamaşaçılarla sağollaşıram. Mən istəyirəm ki, İnstagramda bayaq paylaşdım, əziz dostlar. Əziz tamaşaçılar, siz ən xüsus da muğamı ifası, muğamı baxışığı çox gözəl birisiniz. Çünki bu, hər biri bizim folklorumuzdur. Min illər, əsrlər boyu bizə qorunub gələn bir sənətimizdir. Həm muğam sənəti, həm aşıq sənəti. İndi mən sonunda istəyirəm ki, gözəl bir Qarabağ şikəstəsi ilə. Necə olar Nazim əlim? Gözəl... Gözəl bir Qarabağ şikəstəsindən, bax bu gözəl sənətçilərimiz, bunların hər biri həm sənətçi də demək olar, inşallah bir neçə ildən sonra da bunlara sənətkar da demək olar. Bu gözəl sənətçilərimiz də siz baxın görün, kim necə oxuyur, kimin səsi necədir və el şənliklərində baxın görün, seçim edin də baxın görün və bunların bu oxuduğu adilini Namiq Fəradoğlu YouTube portalında və TV show yükləniləcək və xoş ovqat. Üst YouTube kanalında bax bu verişlərdə axşamüstü inşallah yükləniləcək. Mən tamaşaçılarla sağollaşıram. Və sonunda isə Nazim mənim sizə təşəkkür və Lider TV var olsun, yaşasın Lider TV-nin rəhbəri başda olmaqla bütün əməkdaşları. Sonunda isə gəlin meydana dostlar, gözəl bir Qarabağ şikəstəsi oxuyacaq inşallah. Səs rejissorumuz Elçin bəy, yaxşı səsdən məni gözəl et ki, ürəyimiz olsun. Bir də zəhmət olmasa Elçin, 3 mikrofon gətirmək lazımdır bugünlə. 3 mikrofon. Oldu?
xatırada